çox çətindir iki şəhid anası olmaq. Onlar vətənpərvər böyümüşdü. Vətənlə, xalqına, xidmətinə görə fərqləndilər. Ölümsüz deyə qovuşdular. Adətən evlat dünyaya gələndə deyir, atıya anıya layiq olsun. Mən deyərdim, Zəhrana Hüseyin, Cavidin Çingizin adına layiq qardaş bacı olsunlar. Sağlamlıqları yaxşıdır, normaldır. 1 kilo 800 qram Hüseyinin, 1 kilo 600 qram Zəhranın. Fəxr edirik ki, bizim həm Cavidlə Çingizimiz var, həm də ki, körpə balamız oldu. Sağlamlıqları hələ ki, yaxşıdır, yəni elə bir problemi yoxdur. Mən elə başa düşürəm, bunlar böyüyəndə qardaşlar kimi vətənpərvər dövlətini düşmanlardan qoruyan olacaq.